Sentyabrın 23-də Azərbaycan Respublikasının prezidenti, Milli Olimpiya Komitəsinin prezidenti İlham Əliyev Braziliyanın Rio de Janeiro şəhərində keçirilən 15-ci yay Paralimpiya oyunlarında iştirak etmiş idmançılarla və onların məşqçiləri ilə görüşdü. Dövlətimizin başçısı görüşdə çıxış etdi. Bir neçə gün bundan əvvəl Rio'da Paralimpiya oyunları başa çatıb, bizim komandamız vətənə qayıdıb. Bugün mən sizi dəvət eləmişəm ki, sizi təbrik edim. Komandamız çox yaxşı çıxış edibdir. 24 idmançı ilə biz təmsil olunmuşuq bu oyunlarda və 11 medal qazanmışıq. Onlardan biri qızıl, 8-i gümüş, ikisi isə bürünc medaldır. Bu çox yaxşı göstəricidir. Bu bir də onu göstərir ki, bizim paralimpiyacılarımız güclü komandalar sırasındadır. Bildiyiniz kimi sizdən əvvəl bizim olimpiya komandamız da Rio'da çox yaxşı nəticələr göstərmişdir. 18 medal qazanmışdır. Və olimpiya və paralimpiya oyunlarında Azərbaycan idmançıları 29 medal qazanmışlar. Bu bir də onu göstərir ki, Azərbaycan güclü idman dövlətidir. İdman Azərbaycanda sürətlə inkişaf edir və hər bir mötəbər beynəlxalq yarışda bizim idmançılarımız bizi sevindirir. İdmanın inkişafına bildiyiniz kimi böyük diqqət göstərilir. Bu bizim siyasətimizin əsas prioritetlərindən biridir. Hər bir ölkənin gücünü əks etdirən, o cümlədən onun idman potensialıdır, idman nailiyyətidir. Və Azərbaycanda hər sahədə olduğu kimi idmanda da böyük inkişaf var. Şadam ki, idmanla məşğul olmaq istəyənlərin sayı artır. İdmançılar Azərbaycanda böyük hörmətə layiqdirlər və ictimaiyyət tərəfindən onların fəaliyyətinə yüksək qiymət verilir. Dövlət idmançıları həmişə qayğı ilə əhatə edir və bizim idmançılarımız həm idman yarışlarda, eyni zamanda məişətdə də nümunəvi davranış qaydalarını göstərirlər. Çünki idman elə bir fəaliyyət növüdür ki, burada güclü qalib gəlməlidir. Burada daim ədalət, zəfər çalmalıdır. Bəzi hallarda biz görürük ki, bəzi yarışlarda ədalətsiz qərarlar qəbul edilir. O cümlədən bizim idmançılarımıza qarşı. Əlbəttə ki, bu bizi çox narahat edir, bizi incidir. Ancaq bütün bunlara baxmayaraq, Azərbaycan artıq dəfələrlə müxtəlif beynəlxalq yarışlarda sübut edib ki, biz doğrudan da güclü idman dövlətiyik, bizim güclü idmançılarımız var və idmançılar Azərbaycan şöhrətini daima yüksəklərdə saxlayırlar. İdmanın inkişafı ilə bağlı kompleks tədbirlər görülür. Məcburun nəticəsidir ki, bugün biz Avropa, dünya çempionatlarında, olimpiya oyunlarında, paralimpiya oyunlarında yüksək nəticələr göstəririk. Həm təlim-məşq prosesi düzgün təşkil edilir, idman infrastrukturu yaradılır. Bizim bölgələrimizdə 40-dan çox regional olimpiya mərkəzi fəaliyyət göstərir. Bir neçəsində tikinti işləri gedir və gələn il davam etdiriləcək bu işlər. 2008-ci ildə paralimpiyacılar üçün xüsusi olimpiya idman mərkəzi yaradılmışdır və orada bizim idmançılarımız məşq edirlər. Digər infrastruktur yaradılır. Bakıda ən yüksək beynəlxalq yarışı qəbul edə biləcək idman obyektləri var ki, keçən il Avropa oyunlarının keçirilməsi üçün bütün dünya bunu gördü. Söz gəlmişkən, keçən il Avropa oyunlarının keçirilməsi də bizim idman potensialımızı əks etdirir. Çünki bu qərarın qəbul edilməsində Avropa Olimpiya Komitəsi eyni zamanda bizim idman potensialımızı da nəzər almışdır. Əlbəttə ki, bizim ölkəmiz də Bakı şəhəri də bu oyunların keçirilməsinə hazırlı idi və bütün qonaqlar minlərlə gələn Azərbaycana idmançılar bunu gördülər. Ancaq bununla bərabər, əlbəttə ki, bu Azərbaycanda idman sahəsində əldə edilmiş uğurların da nəticəsi idi.
Ve bizim komandamız tarihi qələbə qazanaraq 50 milli olimpiya komandası arasında ikinci yerə layiq görülmüşdür. O cümlədən paralimpiyaçılar da bizi sevindirmişlər. Bütövlükdə ölkəmizin inkişafı ilə bağlı lazımı addımlar atılır və bu inkişafla bilavasitə bağlı olan əlbəttə ki, ölkəmizin dünyaya tanıdılmasıdır. Və burada idmanın xüsusi yeri var. Məsəl üçün, Avropa oyunları bütün Avropanın diqqətini Azərbaycana cəlb etmişdir. Bu il keçirilmiş Formula 1 yarışının auditoriyası 500 milyon insandır. Və 500 milyon insan artıq nəinki onu görür ki, Bakı şəhəri bu yarışı keçirməyə qadirdir, eyni zamanda Bakının gözəlliyini görür, abadlığını görür. Şəhərimizin həyatını, sakinlərimizin həyatını görür. Əlbəttə ki, bir çoxları üçün bu bir sürpriz idi. Təsəvvür edə bilmirdilər ki, Azərbaycan bu dərəcədə inkişaf edib, Bakı şəhəri dünya miqyasında ən gözəl şəhərlərindən birinə çevrilibdir. Bu il eyni zamanda Dünya Şahmat Olimpiyadası Bakıda keçirilmişdir. İştirak edən komandaların sayına görə bu rekord nəticə idi və Beynəlxalq Şahmat Federasiyasının rəhbərlərinin fikrinə görə bu ən yaxşı təşkil edilmiş Ümumdünya Şahmat Olimpiyadası idi. Yəni bizim burada çox bu sahədə gözəl təcrübəmiz var. Bütün təşkilatı işlər yüksək səviyyədə həll olunur və bugün Azərbaycan dünya miqyasında tanınır güclü dövlət kimi, güclü idman dövləti kimi. İdmançılar əldə etdikləri medallarla idman şöhrətimizi ucaldırlar. Bakıda keçirilən beynəlxalq yarışlar bütün dünyaya Azərbaycanın nə qədər gözəl inkişaf etmiş mütərəqqi ölkə kimi təqdim edir. Ölkəmizdə beynəlxalq yarışların keçirilməsi davam edir. Gələn il İslam həmrəyliyi oyunları keçiriləcəkdir. Əgər keçən il biz Avropa idmançılarını Azərbaycana yığmışdıqsa, gələn il müsəlman idmançılarını Bakıda bir yerə yığacaq. Ölkəmizin inkişafını göstərir, bizim niyyətimizi göstərir. Mən əminəm ki, idman xalqlar arası, dinlər arası əlaqələrin inkişafına çox əhəmiyyətli tövhə verir və bizim ölkə bax, idman yarışlarının keçirilməsi ilə eyni zamanda bu məqsədi də güdür. İdmanın cəmiyyətdə çox böyük təsiri var, müsbət təsiri var, gənc nəslin vətənpərvərlik ruhunda tərbiyə olunması üçün idmanın çox böyük rolu var və gənc nəslimiz, uşaqlar, yeniyetmələr bax, sizə baxıb sizdən nümunə götürürlər. Siz necə dövlətimizi, bayrağımızı ləyaqətlə təmsil edirsiniz, bayrağımızı yüksəklərə qaldırırsınız. Bizim paralimpiyaçılarımız 11 dəfə bayrağımızı Rio'da qaldırmışlar. Gənc nəsil həm bilikli olmalıdır, peşəkar olmalıdır, eyni zamanda mütləq vətənpərvər olmalıdır. Çünki vətənpərvərlik dövlətçiliyimizin əsasıdır. Biz bu il müstəqilimizin bərpasının 25 illiyini qeyd edəcəyik və bu illərin mütləq əksəriyyəti şanlı, şöhrətli illərdir. Fəxr edirik ki, bugün bu səviyyə qalxmışıq və gənc nəsil mütləq bu dəyərləri gələcəkdə yaşatmalıdır ki, bizim inkişafımız dayanıqlı olsun, daim Azərbaycan müstəqil ölkə kimi yüksək zirvələrdə olsun. Ona görə sizin Rio'da gözəl çıxışınız eyni zamanda gənclərə də gözəl bir nümunədir. Əminəm ki, bu yarışlardan sonra
Olimpiya, Paralimpiya oyunlarından sonra bizim idman bölmələrimizə müşahidə olan axın daha da güclənəcək. Mən bugün sizi bir daha ürəkdən təbrik edirəm, sizə öz minnətdarlığımı bildirmək istəyirəm. Oyunlarda fərqlənən idmançılar dövlət mükafatları ilə təltif olunmuşlar. İndi təltiflərin təqdim etmə mərasiminə keçək. 15-ci Rio-de-Janeiro yay Paralimpiya oyunlarında qazanılmış yüksək nailiyyətlərə görə Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən fəxri diplomla təltif olunur. Zəkiyev İlham Əzizağoğlu. Çox sağ olun. Allah sizi kəmək olsun. Minnətdaram sizə, cənab prezident. Bu kapitan ki, mən bu Paralimpiya oyunlarının açılışında yəni bizim komandanın rəhbərliyi nəzərə aldı ki, mən milli geyimdə çıxdım. Bu da çox insanın xoşuna gəldi. Mən tam şəkildə hamı ləzzət eləmişdi. Bir kapitan kimi mənim də çıxışımla bağlı saatində dəst problemi oldu zənab bizdə. Təzgin düşmüşdü 80-dən deyər, qızdırmam da var. Amma Azərbaycan əsgəri heç vaxt təslim olunma. Axtarzan döyüşdə elə yaxınız oldu. Allah sizin köməkiniz olsun. Sizin də əlbizələ verən diqqətə ifadə mənə də Rio'da idim, sizin o fəxri fərman mənim zəngini təbrik edədim. Minnətdaram sizə bu deyilinizə, minnət edirəm və diqqətə siz o yalancı sadəsiz durur. Allah sizin köməkdir, biz doğrudan da sizinlə fəxri edir. Var olsun Azərbaycan prezidenti. Sağ olun. Allah sizin köməkdir. İki dəfə Paralimpiya çempionudur, Avropa oyunlarının çempionudur, qalibidir. Və mən çox şadam ki, bugün tanışımıza qeyd edirik və fəxri diplom da təqdim edirik. Tərəqqi medalı ilə təltif olunurlar. Adı Gözəlov Sabir Dadaşoğlu. Çulfayev Alaverdi Abbasovic. Hüseynov Ceyhun Saniloğlu. İbrahimov Hakim Elçinoğlu. Kirilov Fyodor Borisoviç. Məmmədov Rəşad Nizamioğlu. Səfərov Rövşən İlyasoğlu. Zeynalov Bəxtiyar Hacıbabaoğlu. Üçüncü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif olunurlar. Əliyev Kamil Xıdırlyasoviç. Əliyeva İradə Azad qızı. Çox sağ olun. Хорошо выступали, болели. Спасибо. Поздравляю вас. Это высокая всех, награда. Да, из всех медалей, 11 медалей, 5 медалей попадают на атлетику. 4 медали мы заработали девушки. Да.
И за, спасибо за вашу поддержку. Молодцы, девушки, мальчики, боевые. Вы вдвоем завоевали 4 медали. Молодцы. Нет, она заработала 3, у нее было 3. У меня одна медаль не купила. Да, ну очень хорошо. Поздравляю вас с успехом. İbrahimov İbrahim Eldaroğlu. Biz de judo komandası olarak enerji çıkışlarımızla bu oyunlarda da 3 medal kazandık. Bir kızıl, bir gümüş, bir gülünç. Ve bunların her birinden size minnettarım. Bugün ülkemizin lideri, imam lideri olan prezidentimiz bütün dünya ülkeleri tarafından bize hasretten bakırlar ki sizin büyük bir prezidentiniz varsa size kürek gösteren, size kreditinizde kalan prezidentiniz var. Ve biz hemşe sizinleri bütün karşıdan gelen işlerimizi destekleyelim. Sağ olun. Hemşe sizinle. Sağ olun, çok sağ olun. Mustafayev Bayram Bəxtiyaroğlu. Sali Dmitri Sergeyeviç. Sali Roman Sergeyevich. Süleymanov Afik Mehmetoğlu. Tehmezov Sergey Mehdiyeviç. İkinci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif olunurlar. Çebanu Yelena İvanovna. Şöhrət ordeni ilə təltif olunurlar. Hacıyev Ali Nərimanoğlu. Və Qasımov Ramil Familoğlu. Çox minnətdarım şəhərimizi də özür abadlaşdırırsınız. Ürəkdən biz təbrik edirik ki, sizin prezidentiniz. Çox sağ olun, çox sağ olun. Əziz dostlar, bir daha sizi ürəkdən təbrik edirəm. Oradan da bu böyük qələbədir. Siz bir daha xalqımızı sevindirmişsiniz. Gələcəkdə yeni yarışlar olacaq. Yeni döyüşlər olacaq. Əminəm ki, siz bütün yarışlarda xalqımızı, millətimizi, dövlətimizi layiqətlə təmsil edəcəksiniz, bizi sevindirəcəksiniz. Növbəti böyük yarışlar Tokyoda keçiriləcək 4 ildən sonra. Ondan əvvəl də yarışlar olacaq. Əsas odur ki, həmişə bizim komandamız elə gözəl, vətənpərvər komanda olsun. Həmişə siz çalışasınız ki, dövlətimizi, xalqımızı sevindirəsiniz və bir daha bütün dünyada göstərəsiniz ki, Azərbaycan qüdrətli dövlətdir. Bizim gücümüz, bizim xalqımızın gücünə əsaslanır və idman yarışlarında, bütün digər sahələrdə Azərbaycan ancaq və ancaq qabağa gedəcək. Bir daha sizi təbrik edirəm.